Mən çox gözəl xatırlayıram pandemiya günlərində biz arada bağlanırdıq şəhərdəki vəziyyətə və həmin mühitdə görürdün ki, boş küçələr, tam boş küçələr, heç bir tıxac yox və şəhərimizi bu cür görmək, hətta ayrıca bir fotosesiya da olmuşdu, fotoğraflardan biri çəkmişdi. Amma indi isə əlbəttə artıq iş günləri də həftə iki günlərində insanlar işə tələsirlər və hər birimiz həm də maraqlandır, görəsən yollarda vəziyyət necədir, tıxac varmı, hara, necə gedə bilərik. Səhər saatlarında həmişə bir qədər sıxlıq olur. İndi görək, bu dəqiqələrdə yollarda vəziyyət necədir? Əməkdaşımız Çinarə məsələni araşdırıb, hal-hazırda nəqliyyat mübadilə mərkəzindədir. Sabahın xeyir, Çinarə. Çatdır bizə oradakı vəziyyəti. Sabahınız xeyir, sabahınız xeyir olsun əziz aparıcılarımız və dəyərli tamaşaçılarımız. Biz hal-hazırda Koroğlu Nəqliyyat Mübadilə Mərkəzindəyik. Bilirsiniz ki, ətraf qəsəbələrdən gələn avtobusların əksəriyyəti, yəni son dayanacaqları buradır, elə buradan hərəkət edirlər paytaxt istiqamətində. Və bilirsiniz ki, səhər saatlarında daha çox sıxlıq müşahidə edilir yollarda, həmçinin avtobuslarda da elə sıxlıq olur. Xalçılar da müşahidə olunur və biz istəyərdik ki, elə bu suallarımıza cavab versin Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev. Mayıs, sabahın xeyir olsun. Səhər saatlarında tıxaclar olur da, bunun aradan qaldırılması istiqamətində hansı işlər görülür? Salam, sabahınız xeyir. Bəli, hazırda biz səhər pik saatı, belədir ki, ən qaynar bir mərhələsindəyik. İnsanlar səhər evdən çıxıb dərsə və yaxud da iş yerlərinə tələsirlər və sərnişinlərin səhər, belədir ki, ən belə dedik ki, pik nöqtəsində olan sərnişin tələbatının qarşılanması üçün Bakı Nəqliyyat Agentliyi tərəfindən bütün zəruri tədbirlər görülür. Günə uyğun olaraq avtobuslar xəttə çıxarılıb, lazım olan sərnişin tələbatına uyğun olan bir səviyyədə. Olduğumuz bu yerə qeyd etdiyiniz kimi ətraf kənd və qəsəbələrdən avtobuslar gəlir. Eyni zamanda buradan həm şəhər mərkəzi, metronun 20 yanvar stansiyası və Qara-Qarayev prospekti istiqamətində sərnişinlərin daşınması həyata keçirilir. Səhər saatlarında bəli qeyd etdiyiniz kimi yollarda müəyyən qədər sıxlıqlar müşahidə olunur. Əsasən sıxlıqlar səhər saatlarında müşahidə olunur. Ziya Bünyadov prospekti 20 yanvar dairəsi istiqamətində, Heydəli prospekti şəhər mərkəzi istiqamətində, kənar yolda, Qara-Qarayev prospekti istiqamətində və şəhərin mərkəzi küçələrində əsasən sıxlıqlar müşahidə olunur və bu sıxlıqların aradan qaldırılması üçün Bakı Nəqliyyat Agentliyi tərəfindən bir sıra tədbirlər həyata keçirilir. İlk növbədə svetoforlarda yaşıl dalğa tətbiq olunur. Eyni zamanda qeyd etsəm ki, sıxlıqları yaradan süni amillər var. Bunlardan biri də qanunsuz parklanmalardır ki, əsasən də məktəblərin ətrafında və belə deyək də müəyyən yaşı obyektlərin qarşısında səhər saatlarında xüsusən bu cür sıxlıqlar müşahidə olunur və onların aradan qaldırılması üçün bizim qanunsuz parklanmaya nəzarət xidmətinin əməkdaşları var. Onlar tərəfindən zəruri tədbirlər görülür. İctimai nəqliyyat, konkret olaraq avtobuslar bu həftə sonu da işləmir, eləmi? Bəli, Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarına uyğun olaraq bu həftə sonu da ictimai nəqliyyatın fəaliyyət dayandırılacaq. Yəni ayın 26-sı axşam saat 00-dan ayın 28-i səhər saat 6-ya qədər ictimai nəqliyyatın fəaliyyəti dayandırılacaq. Bax, bu müddətdə, həftə sonu, söhbət şənbə bazar günlərindən gedir və ictimai nəqliyyat vasitələri işləmir, avtobuslar. Dezinfeksiya işləri görür. Dezinfeksiya işləri ümumiyyətlə... Ümumiyyətlə, bütün gün, yəni hər gün mü bu? Dezinfeksiya işləri hər gün mütəmadi olaraq həyata keçirilir. Fevral ayından artıq bu işlərə başlanılıb. Bilirsiniz ki, əsas bizdə sərt karantin rejimi mart ayından etibarən tədbiq olundu. Lakin biz qabaqlayıcı tədbir olaraq əks epidemik tədbir həyata keçirməyə başladıq və qeyd etmək istəyirəm ki, fevral ayından başlayaraq hər gün istehsalat bazasında bütün avtobuslar dezinfeksiya olunmaqdadır və bu gün də dezinfeksiya olunur. Şənbə və bazar günləri isə bu bir fürsətdir ki, həm avtobuslara daha belə texniki qulluq göstərilir, eyni zamanda təmizlik işləri daha geniş miqyasda aparılır. Siz bilirsiniz ki, metronun fəaliyyət göstərmədiyi 72 gün müddətində bütün daşımalar məhz avtobuslarla həyata keçirilirdi. Bu da avtobusların daha belə deyək də daha çox yüklənməsi, daha çox istismar olunması deməkdir və indi həftə sonları bizə biraz imkan verirdi ki, maksimum dərəcədə avtobuslar daha belə deyək də ətraflı texniki baxışdan keçirilsin. Aydın, təşəkkür edirik, çox sağ olun və hal-hazırda bizim olduğumuz ərazidə, əziz tamaşaçılar, o qədər də sıxlıq müşahidə olunmur. Elə biz bura gələn müddətdə də bunu müşahidə etdik ki, sıxlıq tıxac yoxdur. Sadəcə olaraq, avtobusların hər biri buradan hərəkət etdiyinə görə, burada avtobus çoxluğu görünür, o qədər yəni, bunu demək istəyərdim.
Ama sərnişinlerden xahiş olunur ki, avtobuslardan istifadə zamanı koyulan qaydalara əməl olunsun ve maskalardan istifadə edilsin. Sözü aparıcılarımıza vermək istəyirəm. Buyurun. Çox sağ olun. Yolunuz açıq olsun hamınızın. Bəli, bütün yola çıxan insanların hər birinə biz uğurlu yol arzu edirik. Mənzil başına sağ-salamat çatasız.